axırıncı medalındır? Bəli. Harda alıbsan o medalı? Bunu Bakı Əl Oyunları Sarayında. Nə vaxt? 12-14 yanvar 2018-ci il. Beynəlxalq turnir Alpaçay Open'də. Hansı ölkədən idmançılar gəlmişdi? 5 ölkədən gəlmişdi. Sən neçənci yer tutdun? 3-cü yer. 3-cü yer uğrunda yarışanda hansı ölkənin idmançısını uddun? Öz ölkəmiz. Atam apardı. İdmana 9 yaşımdan başlamışam. İlk məşqçim Rafael Məmmədov olub. 5-ci Tankara Kəmər Ustası. Məşq elədim və sonra bəzi səbəblərə görə mən başqa müəllimin yanına yollandım. Müəllimin adı Rövşən Allahverdiyev idi. Onun yanında bir il bir ələyə yaxın məşq elədim və sonra Namiq Pirverdiyevin yanında məşq eləməyə başladım. Və sonraki nəticəmə görə Namiq Pirverdiyevə dərin minnətdarlığımı çatdırıram. İlk medalı nə vaxt qazandın? Hansı ölkədə, hansı yarışda? Azərbaycan medalımı ilk Rövşən müəllimlə qazanmışam. Göstərə bilərsən hansıdır ilk qazandığın? İkinci yer. Rövşən müəllimlə. Kuboku harada qazanırsan? Bu kuboku Alpaçay Open'də 12-14 yanvarda qazanmışam. 20 yanvar şəhidlərin xatirəsində həsr olunmuş yarışda. Bunu Türkiyə Ərzurum şəhərində keçirilən yarışda Xəzər dəniz ölkələr arasında qazanmışam. Bunu Azərbaycanda qazanmışam. Bakı Əl Oyunları Sarayında. Bunu da həmçinin Ərzurum şəhərində, bunu Bolqariyanın Varna şəhərində keçirilən ilk beynəlxalq xarici yarışım idi, orada qazanmışam. Bunda neçənci yer tutun həmin yarışda? Həmin yarışda ikinci yer. O medalı göstərə bilərsən? Bəli. Bunu da keçirilmiş 12-14 yanvarda Əl Oyunları Sarayında. Bunu da həmçinin komanda şəklində. Rafael Ağayev ilk Avropa oyunlarında qızıl medalçı oldu. Onu da həvəsləndim. Məmmədovun rəhbərliyi altında keçirdim və beləliklə karateyə başladım. Rafael müəllim mənə ilk öncə sevdirdi karateni və karateyə gəlişimdə atamın və Rafael müəllimin çox böyük rolu oldu. İlk yarışa nə vaxt qatıldı? İlk yarışa ondan 3 ay sonra. Harada keçirilirdi? Öz zalımızda təşkil olunmuşdu. Klublar arası açıq çempionat idi. Neçənci yer tutdun? Üçüncü yer. Sumqay şəhər 4 nömrəli tam orta məktəbin 7-5 sinif şagirdiyəm. Sinif rəhbərimin adı Əhmədli Xəyalə. Sinif yoldaşlarım mənə çox səmimidir. Yəni bütün məktəbdə hamı sənin uğurlarından xəbər var? Direktorumuz çağırır yanına və təbrik edir.
Azərbaycan Dövlət Bədən Tərbiyəsi İnstitutu Akademiyasına daxil olmaq istəyirəm. Valideynlərin, baban bu işdə yəqin sənə çoxlu yardımçı olurlar. Babam və valideynlərim mənəvi dəstəklərinə verdiklərinə görə onlara təşəkkür edirəm. Ən çox sevdiyin karateçi kimdir? Ən çox sevdiyim idmançı karatedə Rafael Ağayevdir. Həm yaşına baxıram, Luigi Busa'ya, onunla bir çəkidə döyüşür. Ən çox xoşuma gələn karatedə Luigi Busa və Rafael Ağayevdir. Demək olar ki, Bruce Lee'nin bütün filmlərinə baxmışam. Oh, don't hit back. Bolo! Üstümdə əziyyəti olan hər kəsə minnətdarlığımı və təşəkkürümü bildirirəm. Xəzəryanı və başqa ölkələr arasında keçirilən yarış. Orada yarışda mən komanda şəklində biz birinci yerə layiq göründük. Burada 9 komanda məğlub elədik.